şehrimi gürbette, zindanda olan kardeşimiz Nihat Guli'ye hasredirəm. Sen bizim değerli kardeşimizsan. İlahi her zaman var etsin seni. Sen Guli kardeşin yadigarısan. Oğru yolun gedirsən özün biləni. Bizim için fəxirsən can Nihat Guli. İlahi kapını açsın inşallah. Dost için verendir can Nihat Guli. Her zaman köməyin qoy olsun Allah. Rəhmətlik qaqaşın fəxri olmusan. Kasıbın dayağı olan qardaşım. Nə yaxşı həyatda bizimlə varsan. Bizimlə əbədi qalan qardaşım. Allahdan azadlıq dilərəm sənə. Dost qardaş yolunu sənin gözləyir. Həsrət vermərsən bir də səni sevənə. Hamı sənin xətrini Nihat istəyir. Hamı sənin xətrini Nihat istəyir. Allah qapını açsın can Nihat Guli.